Salam sabahınız hayır olsun. Hoş gördük her birinizi. Değerli izleyicilerimiz, hoş gelmişsiniz. Saatlar 11'i gösterir ve bu da o demektir ki, Nuşican artık başladı. Ne güzel təqdimat ettiler beni. Demeli, bütün telekanalların en güzel səhər verilişi salamlar. Gözəlim Raksana və dəyərli Fariz bəy, mən də sizi salamlayıram buradan. Möhtəşəm idiniz bugün siz də. Ən çox mən izləyirəm ki, səhər verilişləri içində canlı telefon bağlantısı sizin verilişinizdə olur. Və bu da o deməkdir ki, hər kəs tezdən durur, sizi izləyir. Hər zaman bax, belə qalın, reytingli qalın, öpürəm sizi. Və bugün elə gözəl qonaqlarım var ki, dəyərli izləyicilərimiz, ekranların qarşısına yaxın əyləşin, çaylarınızı süzürsünüz. Həftənin birinci günüdür, yaydır, düzdür, iyul ayının 17-sini yaşayırıq. Amma bayırda elə gözəl sərin hava var, sanki payızdır. Çox gözəl, sevirəm mən belə havanı və belə havada da isti-isti çaylar və kofelərimizi içə-içə qonaqlarımızı dəvət eləmək istəyirəm. Mən onu tək görmüşdüm, amma bugündən artıq onu 3 nəfərlə görəcəm. Deməli, qonağım çox sevdiyim saz ifaçısı Akşen Tariyeloğludur və o tək gəlməyib. Onun duet ortaqları var. Fatimə Vəfa və Telli Əbilova qrup şəklində Akşeni qrup. Xoş gəlmişsiniz, gəlin, gəlin. Xoş gəlmişsiniz. Mahnı ilə gəlin, gözəl mahnı səsləsin. Reklamlar bitdi, biz davam edirik. Çox gözəl mahnı ilə başladıq. Gəl gedək, aşkım, gəl gedək. Gəl gedək, hara gedirik? İndi gəlmişsiniz, xoş gəlmişsiniz. Çox sağ olun, xoş gəlmişsiniz olsun. Mənim mikrofonum var. Xanıma verin. Sabahınız xeyir olsun. Bizi izləyən tamaşaçıların, hər kəsin sabahı xeyirli olsun. Çox şad oldum, çox sevindim. Bu yaxınlarda sizin verilişinizi görmüşdüm efirdə. Dedim ki, Akşin bəyə dedim ki, Akşin bəy, Aygün xanım təzə veriliş açıb. Can, can. Ora gedim, mən sizi belə bir şey deyim ki, mən sizi əvvəldən də çox istəyirdim. Çox sağ ol, Fatima xanım. Bərabər bir neçə tədbirdə olmuşuq, amma sizin əsilliyinizi sevirəm. Əsil var, əsillik var canınızda, xanımlığınızı sevirəm. Özünüzə qoyduğunuz hörməti sevirəm, insanlara qoyduğunuz hörməti sevirəm. Belə deyək də, insan kamera qarşısında bir başqa, kamera bağlanandan sonra bir başqa çox görmüşük, çox olur. Amma xanımı illərdir tanıyırıq, illərdir mənim dostumdur, dəyərli insandır. Çox gözəl bir söz dedi. Mən hələ eşitməmişəm ki, kənarda, məsələn, bilirsiniz ki, müzakirələr olur, hər kəs bir-biri haqqında, aparıcılar haqqında, müğənnilər haqqında danışır. Mən onu bir neçə gün bundan qabaq sizin haqqınızda söhbət getdi, təsadüfdən, verilişdən söhbət düşdü. Dedim, mən hələ eşitməmişəm ki, o xanımın haqqında qeyri-ciddi bir söz deyilsin nəsə. Çünki bu hörməti siz özünüz-özünüzə qazanmışsınız. İnsan özü-özünə hörmət qoymasa, kənarda heç kəs ona o istədiyi hörməti qoymayacaq. Ona görə, belə deyək də, siz əsl Azərbaycan xanımının siması var sizin simanız. Ona görə təşəkkür edirəm dəvətiniz üçün. Mən təşəkkür edirəm, Fatma xanım. Bizə burada zəhmətimizi çəkən kameraman, bu kamera yoldaşlara, çəkən yoldaşlara çox təşəkkür edirəm. Verilişin prodüsörünü təşəkkür edirəm. Var olasınız, sizi ekranda görmək bizim üçün də xoşdur. Çox sağ olun. Səhər-səhər belə sözləri sizdən eşitmək bizim üçün də həqiqətən xoşdur. Doğrudan da mən həqiqətən bir söz dediniz ki, kamera arxasında dəyişməyən həqiqətən də o xasiyyət məndə var. Ona görə o xoşuma gəldi o söz. Çünki kameradan öncə də mən o sözləri sizə deyirdim. Hər kəsə, xoşuma gələn hər kəsə layiq olduğu sözləri deyirəm. Təbii ki, Akşin həqiqətən də çox böyük saz ifaçısıdır. Doğrudan da Akşin, sən illərini qoymuşsan bu işə. Möhtəşəm ifaların var. Biz məsələn, hansısa efirə gedəndə, Akşini orada görəndə ansamblilə deyirik ki, əla olacaq. Çünki toylara gedəndə o qədər görmüşük ki, biz bir-birimizi, o qədər işləmişik ki, yəni mahnılardan bələddir. Bilir ki, hansı mahnını oxuyacaq, bilir ki, mənim səs tanallığım haradır. Yəni, ona görə insan özünü çox rahat hiss eləyir və bir daha sizi burada görməyə çox şadam. Bizə də xoş oldu. Və nə, necə şadam? Səni tək görmüşəm, bugün qızlar da görürəm. Bu necə oldu belə bir şey? Bunu danış görüm. Yenilikləri sevən insanam. Sazda da bir çox bilirsiniz, yenilikləri eləmişəm, musiqilər eləmişəm, mahnılar eləmişəm. Bu Akşini qrup illərdir fəaliyyət göstərir. Yəni, efirlərdə, toylarda. Qızlarsız idi. Qızlarsız. Qızlar da var idi, toyda görsənirdi. Yəni, müğənniləri çatmadım efirə. Belə bir qərara gəldik ki, əslində,
var, grup var. Bu musiqilərin də sözləri, musiqisi hamısı Fatimə bəyə aiddir. Bəs mənim Fatimə hamı çox yaxşı tanıyıram, söz yazarı hamısı, kimi. Hamısı, sözləri də, musiqisi də. Hətta arada aranjmanı da eləyir. Gözəl, özü ideyalar özündən, yəni belə eləyir. Adam məni də, yox, Aygül xanım, adam məni də oxuyan eləyibsə, bu adam yəni, dedim ki, sən oxu. Məsələn, burasında ki, bu oxuyur. Aha. Nə təhər ürəklə oxuyursa, o bir oxuyanlar qalır kölgədə. Hə, indi bunu hazırlayırıq yavaş-yavaş, artıq bir ildir. Deyirəm, burada, bu tanarlıqdan, bu musiqiləri, sözləri eləsək daha yaxşı olar. Deyirəm, qardaş, mənə dəyməyin, qoyun şehrimi deyirəm. Yox, şehr də var. İndi bugünə gözəl bir kompozisiya da hazırlamışım. Ümumiyyətlə, şehrlə də hazırlamışım. Biz Zəfər gününə çırpınırdı Qara Dəniz. Aha, mən eşitdim də onu, o ifana, yadıma gəlir. Onu hazırladıq. Yəni, mütəmadən olaraq, mahnılarımız öz musiqilərimizdə hamısı təzə musiqilərdir. Öz ifamızda hamısını düzəldirik. Buradan Rabil dostumuza, aranjmançı qardaşımıza. Rabil Səfərli. Hə, Rabil Səfərli. Oy, Rabil dost, Rabil Səfərli, Rabil bütün mahallarımın aranjmançısı. Qulaq asırıq, Rabil elə iş o gün, keçən o gün deyəndə ki... Hansı mahnımı göstərir? Bir dənə hansı mahnımı, hansı Aygün xanımın mahnısını studiyada qoydu, dedi... Hansı göstərir Rabil sizə? Hansı mahnıydı? Qoydu, dedi, bir dənə qulaq asaq, ləzzət elədi. Valla, hansı olduğu dəqiq unutmuşam, yadımda deyil. Amma sizin doğrudan da bir mahnınızı... Qulaq astırıb. Çünki mən onunla işləyirəm. Yox, düşdür. Can kənarıydı, yeni mahnımdır. Deyirəm, yeni bir dənə qəşəng mahnı. Dedi, özdə yeni mahnı da çox istedadlı qardaşımızdır. Rabili də buradan salamlayıram. Zəhməti çox böyükdür. Rabilin ideyaları qədər kimi ideyaları. İstedadlı aranjmançının... Ən üstün cəhətlərindən biri də odur ki, alətləri bilmək, alətlər istəyirmək, hətta ifa eləmək. Özün çox musiqi ruhlu qardaşımızdır. Piyano, saz, gitara, hamısını bilir. İfa eləyir. Muhteşəmsin abi, Cəlləbat torpağı yetişdirir. Bəli, Rabil abi, salamlayırıq səni. Buradan inşallah gələcək bu yaxınlarda yeni-yeni mahnılar var. Hələ bir neçə mahnılarımız da studiyada var, təzə oxunmamış. Uğurlar arzulayıram. Bəlkə siz Kənan dostumu da salamlayıram. Kənanı da mən illərdir, 20 ildən çox tanıyıram dostumuz, yoldaşlığımız var. Salam olsun. Aleyküm salam. Siz olan verişdə gözəl də, özün də gözəl oxuyursa. Çox sağ ol. Ay, Akşin, bizim Telli xanımın səsi çıxmır. Telli xanım, əvv. Telli xanım da danışın, mikrofonda zəhmət olmasa götürün. Telli xanım, siz danışın, görün, siz necə oldu, qoşuldunuz bax bu dəstə. Birinci siz gəldiniz, yoxsa Fatimə xanım var idi? Sizi kim yoldan çıxartdı? Sizi kim yoldan çıxartdı? Sizi kim yoldan çıxartdı? Öncəliklə, mən də hər kəsi salamlayıram, bizi izləyən bütün tamaşaçıları. Sizə çox təşəkkür edirəm dəvətiniz üçün, bu gözəl veriliş üçün, möhtəşəm, pozitiv, səhər-səhər, çox gözəl enerjiniz var. Allah həmişə var eləsin sizi. Sağ olun. Mən... Əslində, var idi bu qrup, maşallah, illərdir var, çox gözəl də fəaliyyət göstərir. Vəfa xanımın sayəsində gəlmişəm ilk öncə, amma... Nə gözəl, Vəfa xanım yaradıcı insandır da ona görə. Məni düşünürüm ki, bu qadından elə qarşıda nələr gözləyin, inanırsınız ki, elə şeylər yaradacaq, elə şeylər, çünki yaradıcı insandır bu. O çıxardan var, onu çıxardan var. Yox, inanırsınız, yox, mən sizə bir şey deyim də, Aygün xanım, mən sizlə tamamilə razıyam, insanın gərək canında, qanında olsun istedad, Akşin bəy deyir, mən o istedadı səndə görməsəm bir damcı, valla eləmirə, amma özünüz də bilirsiniz ki, dəstək olmasa, arxanda bir dayağın olmasa, ən azından belə deyək də, lori dildə deyəcəm, qorxma qoçağım deyən olmasa, mümkün deyil, çox çətindir, hələ-hələ qadın xeylağı üçün çox çətindir. Çünki mən, bayaq siz söhbət eləyirdiniz, Akşin bəyin sənətindən, sözündən, peşəsindən danışdınız. Yəni, Akşin bəyin sənətindən danışmağa ehtiyac yoxdur, çünki onun barmaqları onun sözünü deyir. Amma insaniyyətliyindən, kişiliyindən, şəxsiyyətindən danışmaq, onu da zaten insanlar görür, ekrandan o da insanlara yansıyır. Amma yəni, bizim borcumuzda olan şeyləri demək ki, yəni mən, Akşin bəyin mənə elədiyi dəstəyi, köməyi, kişiliyi, belə deyək də, sözüm bəlkə də köbut çıxacaq, heç kimdə görmədim. Çünki insana... İnsan təmənna ummadan, təmənna güdmədən, təmənnasız kömək edir. O yaxşı insandır çünki ona görə. İnsan gərək yaxşı olan. İstedadlı adamlara kömək eləmək lazım. Bir də gözəl insana, ürək tərbiyə, təmiz insana kömək eləmək hamımızın borcudur. Sağ olsun bütün televiziyalarda,
dostlarımızdır. Marko vurmayan. Mən bu dəvət eləyirlər. Hamısı sağ olsunlar, sevə-sevə dəvət eləyirlər. Çünki maraqlıdır. Bir de, maraqlıdır. Çünki bizim televiziya işçilərinə aparacağı verilişə də çox maraqlıdır ki, axışın istedadlı. Bir də görəsən, maraqsız şey eləmərəm. Bəli, nə eləyib ki, yenili sənin yeniliyindir bu. Və ona görə də insanlar, çıxmaz, bəli. Hər kəs dəvət eləyir, sevə-sevə də dəvət eləyəcəklər. Maşallah, deməli biz o qədər ağzımız qızışıb söhbətə. Xanımlar yeməyi artıq hazırlayıblar. Mən də deməli məlumat vermirəm ki, bu gün nə. Özünüz də gördüyünüz kimi, bayaqdan kameralarda görürük biz. Deməli, nə hazırlayırıq? Bugün tərəvəzli toyuq, sobada tərəvəzli toyuq hazırlayırıq. Artıq biz toyuğu reklamlarda hazırlamışıq ki, sizin üçün onun üzərinə nələr lazımdır, çəkmişik ki, yəni verilişin saatına görə çatsın deyə əziz xanımlarımız. Verilişin saatını uzatmaq lazım, çünki veriliş verilişimizin saatı çox üdəsində, 2 saat idi, azaltdıq 1 saat elədi, əslində 2 saat idi. Bilmək olmaz yeni sezonda nələr olacaq, bilmək olmaz hələ hansı verilişlər olacaq, bilmək olmaz qarşıda bizə gözəl, elə gözəl yeniliklər gözləyir ki, çünki Space telekanalı hər gün yenilənir. Təşəkkür edir rəhbərliyimizə, inşallah da daha da gözəl bu arada verişlərlə. Qeyd eləyək ki, Space televiziyası son bu aylarda çox gözəl uğurlar əldə elədi, çox gözəl baxımlılıq əldə elədi. Çünki niyə? Tamaşaçıya zövq verir, tamaşaçıya zövqlü vermişlər. Sağ olsun Space televiziyası rəhbərliyi ki, bax, mənim dostum, əzizim Aygün xanım kimi gözəl bir həm sənətkar, bəli, həm də oturuşun, duruşun bilən bir xanımı səhər tezdən xalqımıza xoş əhval rüyəli pozitiv enerji ötürür. Buna görə sağ olsun Space Tel televiziyası. Bəli, ona görə deyirəm ki, izləyin bizi, hər gün yenilənir. Hər gün yeni-yeni gözəl verişlərə qarşınızda oluruq. Menyunu istəyirəm xatırladım mən. Deməli, bir ədəd toyuq lazımdır, 4 ədəd badımcan, 3 ədəd pomidor, 4 ədəd kartof, 3 ədəd yaşıl biber, 2 ədəd soğan, duz, istiot və zövqə görə ədviyyatlar. Hazırlanması da deməli, toyuq suda yuyulur, təmizlənir, bütün şəkildə pişməyə hazırlanır, tərəvəzlər də yuyulub, doğranılır, izqara tavasında ədviyyatlanıb, üst-üstə düzülür. Üzərinə toyuğu da qoyub 200 dərəcə sobada pişirir. İzqara tavası, yəni bax, gördüyümüz o tavamızda. Üzəri bişmə kağızı ilə örtülüb 30 dəqiqə bişirilir. Bəli. Deməli, xanımlarımız artıq nə edibdi? Fatma xanım, Telli xanım, deyin görə siz nə edirsiniz orada? Deməli, mən bunların hər birini folqa... Maşallah, nə qəşək tez doğradım. Hə, mətbəx mənim üçün, deyirəm, hara gedirəm, özü bəxtimdən də məni salırlar mətbəxə, verişlərcə bilirlər. Mənim özümü niyə demirsiniz? Evdə də yemək, çöldə də yox. Burada da yemək. Evdə deyirdim, heç olmasa evdə yemək pişirəm, burada başqa yollar. Deyir, burada da gəldir yemək, amma deyirəm, şükür Allaha ki, özüm pişirəm. Mən çox sevirəm mətbəxi. Mən özüm danışıram burada. Qonaqların pişirəm. Yoxa yemək bərəkəti yox. Əslində pişirmək yaxşıdır, sonra onu yemək problemdir. Qəşək-qəşək pişəndən sonra o qədər dadlı olur ki, yeyirik. Və sırada belə edirik, aa, niyə yedik? Kökəlirik, biz niyə yedik? Başlayın özümüzə düzürək. Hə, yəni bu tərəfdən də biraz belə dadlı yeməklərin qabağında durmur. Ümumiyyətlə, yaxşı yadıma düşdü elə. Yeməklə münasibətiniz necədir? Pişirməklə, ümumiyyətlə, mətbəxtdə pişirmirsən? Mən sizə bir söz deyim. Yox, elə pişirmək yox. Yeməklə elə yəni aram yoxdur. Belə, çalışıram yeməyimi gözlüyüm, yəni... Belədir də, bu iş belədir. Biz yiyən kimi bəvəslənirsən, dadlı yemək görürsən, yeyirsən, sonra altın çəkirsən. Bəli. Hə, mənim aclığa da dözümüm var, o da var. Yeməyə də həvəslidir, adamla bir yerə gedirik. Hə, bir də saxla, bir dənə pomidor alım. Məsələn, pomidor olan yerdə göyərti də var, o da var. Məsələn, gedib o tərəfdə deyək, burada yaxşı göyərti olur. Nə, aa, mən öldüm axı, indi ona görə demişəm ki... Ay Allah, yox, qızlar maşallah, yemək pişir, yesələr də qəşək arıq qızlardılar. Arıqdılar, incə-mincə qızlardılar. Onlar kökəlmirlər, qoy nə qədər yesinlər, yesinlər. Telli ümumiyyətlə kökəlmir, belə deyək də. Siz də qəşəksiniz, arıqsınız. Mən də çəkə almıram, mən belə deyək də, biraz səhətimlə əlaqədər çəkə almıram. Bəlkə də o səhətim, elə problemim olmasa çəkə, amma mənim iki... Sevdiyim həyatda vazgeçə bilmədiyim də belə deyək, iki hobbim var ki, bunun biri yemək pişirməkdir, özü də fanta, bir də görürsünüz, bütün bir quzunu evdə, özüm quzu... Ölürəm də, yemək pişirən xanımları çox sevirəm, mətbəxə meyilli olan xanımları çox sevirəm, qurman xanımları çox sevirəm, xanım valla xanımlığını elə pis çıxmasın, mətbəxdən bilinir ki, bu xanımdır. Yox, belə xanım da yemək pişirmədi, naz elədi, yemək eləmirəm, gətirib eləyirlər mənim üçün, mən yeməyə əl vurmuram. Onu eləyəndən sonra da onun kişidən nə fərq oldu ki, xanımın elə kişidən fərqliliyi, onun elə mətbəxtə gözəl yemək pişirməsidir. Ona görə də çox sevdim sizi. O qədər anlayışım var bu barədə. Məsələn, ət ala
olanda mən əti belə qoymuram doğrasınlar. Deyirəm evdə özüm doğrayacağam. Qəssab deyir ki, o harda məsələn o belə birləşən yerlərə var da, onu necə bal deyirəm siz hər nə işinə qal, mən doğrayacağam. Mən onu yerinə qədər o qədər yəni həssasam mətbəxə qarşı, üzüm gözüm də istiyor sarı. Nə gözəl. Deməli 510-84-34 bizə zəng vurun dəyərli izləyicilərimiz. Qonaqlarımız sizin zənginizi gözləyir, onların sizin suallar gözləyir, yeni-yeni, nə bilim, zəng vurun, gözəl sözlərinizi deyin və bu arada istəyirəm ikinci mahnı gəlsin. Gəlsin. Təcili olaraq mahnı gəlsin, mən oynamaq istəyirəm. Mahnı ikinci əslində hazırlamışıq bir kompozisiyadır. Nə gözəl, aha. Olsun. Olsun, nə olur olsun. Sadəcə udla ifa eləmişəm. Tamam, udumuzu zəhmət olmasa gətirin. Sizdən də stol verir mənə. Aha, udumuzu zəhmət olmasa gətiririk və mahnımız da qəşəng səslənir. Onu da sobaya biz qoymalıyıq, hə? Hazırdır artıq. Hazırdır. Qəşəng. Bəli, kompozisiya dediyimiz, bəli, bu kompozisiyadır. Ay, ud, ay, Akşi, səni udda mən görməmişəm. Akşi bəy, bütün simli alətləri... Bilirəm, ən sevdiyim alətdir bu. Bizim Azərbaycanımızda ud ifaçıları, çox gözəl ud ifaçılarımız var. Yəni, udu çox bəyənirəm. Nə gözəl ifadan sonra, reklamlar və reklamlardan sonra bərabəri. Mən istəyirəm elə o ifa haqqında danışaq. Akşin ən sevdiyim mahnıdır, ən sevdiyim, ən sevdiyim musiqidir. Və danış görək necə olur bu musiqilər, kimin ideyalarıdır? İdeyalar, ümumiyyətlə, bilsən mən işləyən adamam. Mənə biraz ki, həvəs, bu əhval yaxşı oldu, mən işləyən, mən boş duran adam deyil. Dayanmırdım, mən burada oxuyurdum, ürəyim partlayırdı. Ürəyim musiqi ilə dolu, daha qəlbin gözəl, ürəyin gözəl, ona görə də oradan hər kəs belə qarşılamır adamı. O, məsələn, gəlmişik bir işə, mən elə danışan da adam deyilər. O qədər gözəl, isti münasibət var ki, mənim ürəklə danışıram, rahatam burada. Əlbəttə ki. Bu musiqilər də yaranır, valla boş durmuram. Mən indi, məsələn, yay ayıdır, yenə biz studiyada işləyirik. Əla, nə gedirəm, gözəl. Mən studiyada çalışıram, evdə otururam, axşam oturdum, alət gəldi, nəsə bir fikir gəldi yenə. Yeni musiqilər gəldi, həmən axşamlar görsən qoymur yatmağa. O günləri görüntülü yığıb mənə ki, belə bir şey yadıma düşdü tez. Eliyyət bunu, hə, hə, belə, hə, bir də görsən, gecənin bir aləmi səs atır, hə, səs atır ki, filan mahnı, mən də deyirəm ki, nə gözəl musiqidir, əslində çatışmayan şeylər çoxdur, indi orasını, burasını düzəlir, amma musiqi olaraq, melodiya olaraq çox yaxşıdır. Oradan ona ruh verirəm ki, hə, belə musiqi yox deyə, bu, hardan çıxdı, oradan həvəslənir, dalbadal yenə atır. Nə gözəl. Yəni, belə-belə. Mənə də hərdən lağca nə deyir? Allah rəhmət eləsin Şəfiqə xanıma, balaca Şəfiqə atdı yenə musiqidir. Yəni belə o qəlbi deyil, bəstəkar deyil, amma qəlbi, hər insanın qəlbində olan, içində olan bir ruh var, musiqi var. Onu dilinə gətirir, bir musiqi melodiya olaraq. Biz onu çalışırıq, işləyirik, Ravili salamlayıram, studiyada çalışırıq, işləyirik. Bir neçə yeni musiqilərimiz də var, indi onları da eləyəcəyik. Yəni, musiqi ilə şeir necə yarandı, onu deyim, məşqə yığışmışdıq. Mən onu istəyirəm, Demək, məşqə yığışırıq tez-tez. Təzə başlayanda da daha tez-tez məşq eləyirdi ki, bir-birimiz qızlar eyni olsun, Akşin bəy deyirdi ağız açma ağzıma. Tar var idi. Tarda birdən başladı, Akşin bəy elə, sadəcə elə belə çay içirdik, başladı şey, ay ışığındanı. Tarda ifa eləməyə, özü üçün sadəcə. Belə demə, ağlıma bir fikir gəldi, ay ışığını bir şeir yazım, bunu kompozisiya eləyək. Musiqi. Ondan sonra başladım mahnıları seçməyə. Oxuyacaqsınız bugün onu? Yox, gələn dəfə eləyəlim. Hə, mütləq, yeni sezonda. Başladım mahnıları atmağa, Akşin bəy bunu eləyək, yox. O birisini, hə, bu olar. Bunu eləyək, yox. Mən o həmən atılan şeyləri eləmirəm. Orada mən seçir içindən, hə. Baxıram, görüm necə olur. Hələ adi biz verilişə çıxanda bilirəm ki, məsələn, Akşin bugün qonağımı verilişdə, o qonaq repertuarı bir də görsən, axşama atıram ki, Akşin, bunlardan nə yox yət, mənə deyir ki, sən onlardan hamısın, nə ürəyin istəyir oxuda, sən niyə narahat olursan, deyir, bu mahnılar deyir, hamısını bilirik, problem yoxdur. Hətta ona qədər, yəni biz, mən göndərirəm ki, Akşin, sabahlarım nə oxuyaq verilişdə, deyir, bu göndərdirlər, onun hamısıdır. Yəni deyir ki, mən onların hamısını bilirəm, ürəyin nə istəyir oxu, sən de ki, maşallah, məksiz gəlib oxuyacaqsan da. Ona görə də... Tək mən döyülmüşəm, deyir, sən mahnı göndərirəm. Hə, yox, yox, çoxdur, mahnı göndərirəm, mən bilirəm, məsələn, deyir ki, bunu eləyək, İsra eləyir, deyirəm ki, deyəndir, məsələn, toyda da. Filan vaxtda deyirəm ki, burada bəy gəlini dəvət elə. Yox, deyirəm, mən deyirəmsə, deməli, mən bunu görüb deyirəm də, mən görürəm. Filan vaxtda bu mahnını verək.
məsələn, papürlər gedir, musiqilər gedir. Mən ifa eləyə bilirəm ki, nə lazımdır ora, onu ifa eləyirəm. Deyirəm, bunu oxuyun. Oradan çıxanda deyirəm, eləməyin də. Bu qrupun yaratsın, mən deyirəm, belə olsun, mən bunu sizdən yaxşı görürəm. Ya əvvəllər biraz sözümə baxmırdı. İndi bir işarədə maşallah özü toylarda o qədər can fəşanlıq eləyirik ki. Təcrübə, yəni siz ya, məsələn neçə ildi görün bu işin içindəsiniz? Akşin bəy neçə ildi bu işin içindəsiniz? Mənim o qədər iş təcrübəm yox idi. Məsələn mən 3-4-5 ildi bu işə başlamışam. Onda bir il nə qədər elə pandemiya oldu. Pandemiyadan sonra da toylar olmadı. Son amma Akşin bəy adam 25 ildən çoxdur səhnədədir, professional səhnədədir. Ona görə artıq orada məsələn bir şadlıq sarayına girəndə girişdən üzə bilir ki, artıq bilir ki, bu hava nədir. Mənim o təcrübəm yoxdur axı. Özümüz yavaş, də bilirsiniz ki, yavaş-yavaş təcrübə toplamaq lazımdır. Təcrübə çox mühümdür. İnşallah gözəl musiqilərimiz var. Yeni sezona lap gözəl musiqilərlə gələcəyik. İnşallah ki, inanıram ki, daha da gözəl işlər görəcəksiniz. Bəli, biz davam eləyirik. Yeməyimiz o qədər, yəni maşallah, qızlar o qədər cəhdlər, hazırladılar, qoydular sobaya. Mənim yadımdan rahat çəkildi. Onu da təmizlədilər, gözləyir indi yeməyi pişməyini. Məni həmişə saz ifaçı kimi görüblər. Aha, mən, o da keçirsən, hə? Yox, bütün simil alətləri bilirəm. Yəni, studiyada illərdir. Buradan mən dostumuz, elə o yeri gəmişcən deyim, əməkdar artist Vüqar Cəmalzadəni salamlayıram. Mahir İbrahimov salamlayıram. Burada müşahid Vüqar Cəmalzadə sağ olsun. Müşahid o gün gördüm Vüqar müəllimi. Bəli, Vüqar müəllim çox gözəl, istedadlı bəstəkardır, musiqiçidir həqiqətən də. Onu da qeyd edim ki, bu yaxınlar ayın 14-15-i Şuşa şəhərində Vaqif Poeziya günlərində Vüqar müəllimin 8 musiqisi konserti təşkil olunmuşdur orada. Aha, çox fərqli janrda, gözəl janrda musiqilər, orada da bir neçə musiqilərdə ud ifa eləmişəm, tar ifa eləmişəm. Çox gözəl eşitsən. Mənə maraqlıdır. Tarıdı gördüm, tarda da. Eşitsən o musiqiləri, Vüqar qardaşımın musiqilərini çox möhtəşəm, yeni bir tərzdir, yeni bir stildir, çox gözəl. Alo, alo deyirəm, alo. Salam Aydın xanım. Əleyküm salam, xoş gördük. Kimlə danışıram? Qızınızı da salamlayıram. Əleyküm salam. Əleyküm salam. Kim? Aşkım Bəyənə və Fatimə xanımına. Sağ olsun, sağ olun. Çox sağ, kimlə danışırıq? O gözü görməyən Əlirdir, Aydın xanım. Can, bizim daimi izləyicimiz. Bəli. Xoş gördük, can. Mən də səhvə dəyəm vururam. Yaxşı eləyirsiniz. Sizə salamlar olsun ki, bizə belə deyirəm, pozitiv ötürürsünüz. Canımsız, ay Allah. Mən necə sevirəm sizi. Öyrəşmişəm sizə. Mən də çox istəyirəm, siz, xanım. Siz zəng vurun. Ay, canım. Mən də tərəzi bürcüyəm. Ay, nə gözəl. Mən də. Akşın tərəzidir. Və bizim qonaqlarımız bugün Akşın tək deyil, qrup basıyla gəlib. Necədir, bəyənirsiniz bu xanımları? Bəyənir. Başqa kanalda da baxırıq onlara. Yaxşı elə. Aa, baxıblar. Bax, mənə bayaq deyirdin. Yox, çox baxırlar. Yandı. Nə gözəl. Aydın xanım, bir de onların bağlısı var. Çəkildi göyəsinin. Çəkildi. Var elə mi? Oxuyacaqsınız indi onu. Aydın xanım. Tamam, onu biraz canlı oxuyarlar sizin üçün. Eləyər istəyir, onu eləyər. Çəkildi göyəsinin. Eşitmədim sizi. Evladımın doğum günüdür, ayın 20-sində qızımın. Can, təbrik eləyirəm balanızı. Böyük balalardan olsun. Sağ ol. Xoşbəxtlərin xoşbəxt olsun. Aa, böyükdür. Xoşbəxt olsun. Xoşbəxt balalardan olsun. Gözünüzə çıraq olsun hər zaman. Sizi öpürəm. Çox öpürəm. Təşəkkür eləyirəm. Sağ olun. Hər şey dinləyə bilər. Yaxşı qonaqlarınız olur. Çox sağ olun. Siz bizim daimi izləyicimizsiniz. Bu nə gözəl, nə xoşdur bizimki alımıza. Siz hər gün bizi izləyirsiniz. Minnətdarıq. Çox təşəkkür eləyirik. Hansı mahnı oxuyacaqsınız? İndi musiqi deməli xəbər verin o yara. Mən gələrəm Qazağa. Elə bildim deyəcəksən. Haber. Evet, gözəl bir musiqidir. Bu da yenə öz musiqimizdir. Tamam, onu oxuyarsınız. Hə, onu... Çünki oxu. Tam yani xanım deyən musiqidə çəkinliyi göyərsin. Bəlkə biraz bay, ondan bay, canlı oxuyasın. Kərma xəbər aparmay hay. Çəkinliyi göyərsinim vay hay. Mikrofon. Yarma xəbər apar hay hay. Yar məndən küsüb incib aman. Qəlbinə dəymişəm deyəsən yaman. Ay aman aman. Ay aman aman. Ay aman aman. Ay aman, belə bir musiqidir. Sözlərini kim yazıb? Bu mahnı... Bilirəm də, ona görə də bilirəm. Bəstələrimizin. Bəstə, söz, başqa adamların sözünü olmaz. Deyirəm, Daniyə istəyirsiniz, sözə pul vermirsiniz, musiqiyə pul vermirsiniz, Daniyə istəyirsiniz. Çox gözəl. Mən də az bilmirəm. Sən bilirsən, nə inirsən.
Erkan'ın da güzel sözleri var. Sözlerle doğru koşa bilirsiniz. Özel şiir demeyi var, şiirleri var. Şiirler yazmalı da var. Kenan istedad tip batmır. Kenan'ı ben illerdir... Buğa Bürcü de istedadlı olur. İllerdir. Gəlib ikisi de yürüyüşür. Biz akademiyada okuyanda Kenan da İncə Sənət Üniversitesi'nde okuyurduk. Gəlib orada tez-tez görüşürdük, oturduk, fette söhbətləşirdik sənətdən. O vaxt mən də 97-ci ildə kasetim çıxmışdı. Şəbnəmi niyə demirsən? Asəfdə də Şəbnəm. Hə, Şəbnəm xanım, mənim də əvvəl verişimizin prodüseri Şəbnəm xanımı bir neçə verişlərdə də aparıcı öz verişləri olub. Salamlayıram, Şəbnəm də sağ olsun. Şəbnəm, səni unutmuşdu, görsən yaxşı yardımcı. Bir yerdə Asəf Zeynalıda Şəbnəm xanımla bir yerdə oxumuşum, o da istedadlı bir xanımdır. İstedad o demək deyil, məsələn, musiqi sahəsində oxuyub, amma televiziya sahəsində böyük. Musiqini bizdə türklər, mən yadıma gəlir popstara gedəndə mən. Deyirlər ki, mənə deyirlər, sizin Azərbaycanda deyir, bütün ailələrdə eşitmişik ki, uşaqların hamısı piyanla çala bilir. Onu bilirlər. Yəni deyir ki, məsələn, mənim məsələn, iki qızım var, ikisi də piyanla da oxuyurlar. Oğlum aktyorluqdadır. Ümumiyyətlə, biz istedadlı dövlətik, milləti, xalqıq. Həqiqətən də hər bir ailədə bir musiqinin bir növü olmalıdır. Bəli, mütləq, bəli, uşaq, bəli, elə olur ki, uşaqların həvəsi olmur. Amma valideyn deyir ki, nə olar, sən qarmona get. Mütləq sən bir piyano ifaçısı ol. Uşaq da deyir, mən istəmirəm. Amma biz onu, o türklər mənim yadıma gəldi. Deyirəm ki, sizin deyir, bütün deyir, hamımızda deyir, bir alət ifaçısı kimi, yəni yetişdirirlər ailədə sizə. Deyirəm, bəli, siz çox doğru eşitmişsiniz. Həqiqətən də bu belədir. Bu sözlü olan insan istəyir aparıcı olsun, istəyir adil, nə bilim, deyək ki, bir maşın ustası olsun, nə bilim, başqa bir sahədə olan ustası. Onun musiqi zövqü varsa, onun musiqi duyumu varsa, valla o maşını da gözəl düzəldəcək, o maşını da əyal olacaq. Məsələn, bu aparıcılar var ya, aparıcılıq eləyən insanların içində eləsi var, heç ritmi yoxdur oynamağa. O, həyatı boyu verişi tuta bilməz. Mümkün deyil tutsun onu. Həqiqətən də insanın... Musiqi olmalıdır, içində musiqi olmalıdır, canında, ruhunda. Bəzən akşində toylarda görürük, necə oynayırlar. Allahım, baxıram ki, musiqiçi deyil insan, amma ruhu, bədəni, vücudu, hər şey o ritmləndir. Elə oynayır, bəzən də baxırsan ki, musiqi çalınır, o ritmsiz oynayır, o qıraqdan hər şey görürsən. Musiqiçilərə çeynir, dəyiş. Dəyiş, əmanım deyil. Bir dəfə biri elə oynayır, deyə çağırır, deyil, maqada sən bir də oyna görə. Sənə bir ritmi tuta bilirik biz. Siz deyirsən, çox sağ olun, minnətdaram gəldi, veriş görsünüz. Xoş oldu, verişin vaxtını artırmaq lazımdır. Artır, mütləq artırmaq lazımdır, çox tez bitir həqiqətən də, mən valla bilmirəm ki, haradan başlayır, haradan bitirir. Çünki o qədər pozitiv idiniz ki, sizin pozitivliyiniz bizi qarşılamağınız artıq bizə yansıdı. Mən öz-özümə dedim ki, bu veriş mükəmməl olacaq. Çünki aparıcıdan yenə deyirəm, çox şey asılıdır, aparıcı mütləq şəkildə o enerjini qonaqlarına ötürməlidir. Biraz xanım aparıcılardan çətin olur, amma sizin Məsələn, gəlbiniz də üzünüz kimi gözəl. Kamera yanan kimi, adam gərək özü kimi orada da olar. Bəli. O olmasa, bir deyirsən, o qədər çox görmüşsən. Mənim yaralı yerimdə, mən özüm də çox görmüşəm. Qaşqa bax tökülü, veriş başlayanda başlayırlar, gülməyə deyirəm, nə oldu, heç bəyə gələndə adama gücdən salam verirdi. Əsasla təzə-təzə başlayanda, indi-indi, maşallah, müəyyən bir mövqə tutmuşuq hamımız. Təzə-təzə gələndə adam elə birdən sıxılır, qalırsan ki, mən nə danışım burada? Kamera yanan ki, hə, gülür başlasan danışmağa. Biz elə deyilik, biz bacardığımız qədər nə varsa özünüzü, siz də eləsiniz. Çox təşəkkür edirəm. Və sonda isə təşəkkürlərim mənim Este Butikədir. Bugün pırıl-pırıl məni geyindirib Samirə xanım. Çox təşəkkür edirəm. Samirə xanımı hər dəfə xüsusi qeyd edirəm. Çünki özü seçir mənim geyimlərimi. Çox sevdim bax bu geyimi. Samirə xanım, çox sağ olun. Este Butik xanımlar, siz də baxın, girin səhifədə göstərirəm, tağ eləyirəm. Gözəl geyimlər var, təşəkkürlər Este Butik. Gəlsin gözəl mahnımız, sizin ifanızda sevə-sevə dinləyirəm. Qazaq, qazaq. Və sabah yenidən görüşmək ümidilə. Hələlik. Qazaq.